Bəli. Zəlzələ olanda namaz qılmıram. Su tapmıram, yer tapmıram. Elə yağım yoxdur. Ax su da gətdi. Dəstəmaz alam, yer tapmıram, isti su tapmıram. Əlan neçə indi ki, bilmirəm neçə indi qaz. Zəlzələ olub mən su tapıb namaz qılmıram. Namaz qılmıram. Bilmirəm ki, bizdən sizə su gəlir. Bura hələ kəndidir də. Bəli, bəli. Məhsullara bizim dərdimizi yetirəcək. Bunların hamısını dağıdacaq ki, məhsullar eşitsinlər. Əyə eşitsələr. Yazıqıq. Vallah yazıqıq. İllah yazıqıq. Yazıq dəyəsən, aç xanım. Allah sənin başını ucu eləsin. Türk milləti heç vaxt yazıq olmaz. Gecələr əlam bilsən. Amma gəlir də, müsibətdir. Biz 6 nəfər adamıq, 6 nəfər. Yığılıq or çadırıq. Belə cizik oluruq. Özgədən bir dənə çıraq getmişəm, qazı çıraq. Özgədən bəlqi çırağı. Onu vurmuşam, biz onunla. İnşallah bəlqi çıraq aç xanım. 2 günə yetiririk əlinizə. Gedirik bəlqi çıraqları gətirək. Əlləriniz ağrımasın. Başınıza dolanan vəzifəmizdir. Sağ olasın. Allah sizə köməkli eləsin. Yaşayasın. Başınıza dolanan. Sağ olun. Bilsən, Kaniska hada bizde yazılmış da. Yazın daha mı? Bir de gelende ile bağlan bir cüle dün koyu kapı kapı gelsin ama iyi. Senin hurmadı. Pənir de, hurma de, kuşak de, vesaire de, çörek de. İnşallah 2 günə zat da gəlir, bəlkə buxarlar da gəlir. Bəlkə buxar gəlir, gətdilər, boşaldılar, kiləyəsən.